Növbəti iddiaçını səhnəyə dəvət edirik. Daşqın Kürçaylı ifasını təqdim edəcək. Buyurun. Diritmiş canilərin qəlbimdə kimsə yetməz məni bir çarəyə bir imdadə Thank you.
bəndə bəyəm diritim canlarım qəlbimdə kimsəyə kimsə yetməz məni biçarəyə bir imdadə kimsə yetməz Mən bir çarəyə bir imdad ey, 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 ey aşıq oldur ki ey, aşıq oldur ki dözə öz leylisinin hər qəminə aşıq oldur ki dözə öz leylisinin hər qəminə Çıxsın canı qoy səhrada Hey, babi, sabah açma, gel suyu terim üşür.
Daşqın Kürçaylı da öz ifasını təqdim etdi və tamaşaçılarımızın alqışını qazandı, amma son söz əlbəttə ki, dəyərli müsiflər heyətinindir. Mənsum müəllim, buyurun sizdən başlayaq. Daşqın bizim cəsarətli ifasılarımızdandır və hər dəfə də fərqli ifalarla bizi sevindirir əlbəttə ki, bugün də o Zabul müamilə müraciət elədi və bərdaşt, maye, sonra oradan keçid elədi manəndi müxalif, seyga, oradan zil manəndi müxalifə də keçdi. Təbii ki, çox cəsarətli bir addımdır bu. Maşallah, səsi də var, səsi bütün pərdələrdə işləyir. Təbii ki, indi bu görünür vaxtın biraz darlığından tam ola bilir ki, məsələn, bəzi yerdə sözlər daşqın anlaşılmırdı. Amma sən bilirəm ki, çox o sözlərə fikir verirsən, yəni əlbəttə ki. Və bu cəsarətinə görə əlbəttə ki, mən Daşqına həmişə 10 vermişəm, bugün də 10 verəcəm. 10 bal, təşəkkür edirik, Mənsum əlim. Nəzakət xanım, buyurun. 10 bal, təşəkkür edirik. Teyyub müəllim. Daşqın bir növ elə bil Zabul muğamına səyahətə çıxmışdı, maşallah elə. Sadaladı Mənsum müəllim bütün şöbə və göşələri. Pis də olmadı, biraz hərdən tara qulaq as daşqın, hərdən səsin qaçır. Hərdən səsin qaçır, düzdür, o qədər ağlıda olursan öz oxumağı var ki, görürsən o improvizəli oxuyanlarda olur elə bir şey, qaçır. Belə pis döyüldü, biraz da bəzi sözlərə fikir ver. Mənsum müəllim dedi, eşidilmir, amma bəzi sözlər var ki, onları səhv deyirsən. Məsələn, səhra xütəm mişkin, sevməz dili divanə. Duydum sənin öz ətrin termolər arasında. Yəni, bəzi sözlərdə başqa sözlər deyirdim. Mərhulər hətta dedin orada. Yəni, onlara fikir ver. Pis deyil. 9 bal. Təşəkkür edirik, Teyyub müəllim. Fərqanə xanım, buyurun. Bəli, Daşqının ilk öncə ifalarında biz onun çox həyacanlı olduğunu görürdük. Həyacanı büruzə verirdi. Amma indi həyacanı olsa da əlbəttə bu normaldır, olmalıdır. Ancaq onu artıq tamaşaçılara az ötürməyə bacarır. Daşqın ümumiyyətlə qəzələ, şeiriyyata maraqlıdır. Və onun maraqlı cəhətlərindən biri də odur ki, o gözəl tar ifası. Tar ifaydır, tar çalır. Mən yəni eşitmişəm. Bu əlbəttə xanəndəyə çox kömək olur ki, o Teyyub mənim düz buyurdu ki, Zabul səyahət apardı. Əlbəttə o notları bilmək, tarı hiss etmək, Zabul haqqında məlumatı olmasa, bu ifa çətin ifa olar. Mən də Daşqına ifasına görə 10 bal verirəm. Təşəkkür edirik Fərqanə xanım. Mələk xanım, buyurun. 9 bal. Sərdar müəllim. Tüm müsabiqə boyu maraqlı ifalar təqdim edib Daşqın və ona həmişə biz yüksək qiymətləndirmişik. Bugünkü ifa doğrudan da bəlkə nəsə sən istəyirdin bizə göstərəsən, neynəsə təəccübləndirəsən, ya vaxtın olmayıb onu tam hazırlamağa, bugün belə bir bütünlüklə bir pərakəndəliyi var idi. Vaxtikən bizim muğam dəstgahlarını 2 saat oxuyan xanəndələrimiz olub, dahi bəstəkarımız Ağcabədidə doğulan Üzeyir Hacıbəyov öz məqalələrində yazırdı ki, muğamı bu qədər uzatmağa da ehtiyac yoxdur. 40 dəqiqəyə qədər təklif edirdi. Amma sən bugün bütün Zabulun hamısını 10 dəqiqə ərzində bizə göstərdin, hələ üstəlik təsnif də oxudun. Bu nə deməkdir? Bu nə səyahətdir? Heç bir şöbənin üstündə dayanmırsan, heç bir şöbənin keyfini bizə vermirsən, halını göstərmirsən, şöbəyə aid olan lazımi musiqi elementlərini təqdim etmirsən. Bu nə deməkdir? Daşın, bu sənin doğrudan da biz gözəl ifaçı kimi tanıyırıq, amma bugün sən artıq öz ifandan xeyli aşağı nəticə göstərdin. Mən də sənə 9 göstərim. Təşəkkür edirik, Sərdar müəllim. Səkinə xanım, buyurun. Mən fikirləşirəm ki, yəni bu o Zabula səyahət eləyir Sərdar müəllim. Düz buyurdu, amma o səyahətdənsə mən düşünürəm qəşəng bərdaş və gəlib gözəl maye də oxuya bilərdin. Və bizim bu yerdə mənim əlbəttə ki,
bu muğamı Bərdəş Maye qədər Bərdəşdə işlər görən, məsələn, bizim xanəndələrimiz olur, məsələn, Razı Şükürov. Elə bir işlər görür, elə bir xırdalıqlar eləyib, elə bir o zabılda rənglər vurub ki, ehtiyac olmayıb, gedin manedir, müxalifə deyəsən gələsən, Səgaha deyəsən gələsən. Yəni, elə qəşəng Bərdəş Maye oxuya bilərdin, təsnif də oxuya bilərdin. Yəni, mən bunu sənə məsləhət görürəm ki, yəni, harda ki, daha rahat, həm səsin yorulmayacaqdır, səsin yorulduğu. Səsin pərdədən qaçdı. Amma bunlara fikir versəydin, özünü yormasaydın, əla oxuyacaqdın. Bugün əlbəttə ki, mən də sənə 9 bal. Təşəkkür edirik. Çox sağ olun, Zəkinə xanım. İlqar müəllim, buyurun. Bizim əruz şairlərinin, qəzəllərinin çoxunda muğamla bağlı elementlər var və bir çox da şeylər var ki, onu bağlamaq olur. Və bayaq oxuduğun o şeirdə ki, yenə meydan oxuyur qəmzələrin cəllədə, Əhsənullah səni təlim eləyən ustada. Orada təbii ki, gözəlin, belə deyim də, naz işvəsindən danışır, insanı necə cəzb etməsindən. O, ikinci beytində deyir ki, gör necə təlim edibdir səni ol qabil kəs. Atdığın qəmzə noxundan biri getməz badə. Yəni, sən nə qədər ki naz edirsən, nə qədər insanların ürəyini bir gözəlliyinlə, cazibənlə ələ almaq istəyirsən, o cəhdlərin heç biri boşa gedmir. Bu, əslində, bunun muğam sahəsində sizin ifavıza, belə deyim, proyeksiya eləyəndə belə bir şey çıxır ki, siz hər bir tapdığınız gözəlliklər, eləmək istədiyiniz eksperimentlər, improvizasiyalar o tamaşaçının ürəyini ələ almaq üçün edilən cəhdlərdir. Və bunlar gərək o qədər incəliyinə qədər işlənsin ki, o cəhdlərin heç biri bada getməsin. Amma siz ala yarımçıq eləyib atırsınız, biri yan keçir, biri o tərəfə keçir, biri bu tərəfə keçir və cəhdlərinizə adamın heyfi gəlir bəzən. Ondan sonra Səkinə xanım demişkən, qısa yığcam bir iki şöbə ilə eləyib sözləri də qəşəng çatdırırsan, bir iki yerdə zillərdə qarışırdı o heç. Amma ümumən söz çatdırmağın sənin sözlə münasibətini çox bəyənirəm mən, çox xoşlayıram və sən sözün ruhunu hiss eləyirsən. Amma o pərakəndəliyi, qarışıqlığı, atdığın oxların yan keçməyi biraz insanda təəssüf yaradır. Yəni 10 dənə ox atmaqdansa 3 dənə ox at, amma bilginlə ki, o 3 ox gedib hədəfinə dəyəcək. Nəinki 7 oxun yan keçsin. Mən də 9 verəcəm sənə. Təşəkkür edirik, Yuqar müəllim. Və son olaraq, Daşqın Kürçaylı neçə bal toplayıb, indi görəcəyik. 75 bal. Daşqın, sizi uğurlar arzuluyorum.